Son təxribatların mahiyyətinə baxdıqda bir daha aydın olur ki, bir çox qüvvələr, o cümlədən Ermənistan tərəfinin özü də sülh istəmir. Kənar oyunçular bölgədə qalıcı münaqişə fonunda mümkün təsir imkanlarını saxlamaq istəyirlər. Ona görə də bu imkanı əldən buraxmaq niyyətləri yoxdur. Eyni zamanda açıq rəqabət gedir. Tərəflər bölgədə daimi olaraq öz siyasi təsirini təmin etməyə can atır. Yeni sabah.az xəbər verir ki, bunu telegraf.com.az Azərbaycanın sabiq xarici işlər naziri, politoloq Tofiq Zülfüqarov deyib Oğadlı bitişi bütün bunlar köhnə qaydalara əsaslanmış. Burada təzə bir yanaşma yoxdur. Fakt odur ki, bölgədə kimin daha güclü olması uğrunda savaş gedir. Ona görə də tərəflər kimin daha güclü olduğunu özünün vasitəçiliyi ilə təmin etməyə çalışır. Məqsəd bölgədə siyasi imkanları saxlamaq və daha da genişləndirmək üçündür. Biz burada ənənəvi tərəf kimi Moskvanı görürük. Fransa Avropa İttifaqının qurumlarını istifadə edərək bu məsələdə yer alır. ABŞ-də bölgədən Rusiyanı çıxarmaq fonunda vasitəçilik təmin etmək niyyətindədir. Politoloq hesab edir ki, ABŞ-in maraqları daha çox diqqət çəkir. Çünki rəsmi Vaşinqton Qaraqömərnərlə danışıqlar və sərhəd məsələsində fəal olmağa can atır. Ermənistanda olan bəzi qüvvələr isə çalışdılar ki, müharibənin nəticələrini neytrallaşdırsınlar. Bunlar da öz köhnə siyasətlərini təzə şəraitdə davam etdirmək istəkləri var. Bu da açıq aneksiyə siyasətidir. Bu məsələdə İran da fəaldır. Müharibədən sonra İranın fəallığı Rəhməgəy əvvəllə nisbətən daha qabarıq görünür. İran açıq şəkildə Ermənistan tərəfindən olduğunu bəyan edir. Tofiq Sulfüqarova görə burada Azərbaycan-Türkiyə tandemi perspektiv olaraq Türk dövlətləri ittifaqı bölgədə bir çox sahələri əhatə edərkən nüfuzu və imkanları da, da artacaq. Ona görə də hazırda bütün məsələlər Qarabağ və Zəngəzur mövzusu ətrafında cəmləşib.